Bismillahirrahmanirrahim. La havle ve la kuvvete illa billahil aliyyil azim. Rabbi şirah li sadri ve yessir li emri ve hlul ukdeten min lisani yefkahu kavli. Söhbetimiz Ağa əleyhissalatu vesselamın Nəhcül Bəlağəsinin 193-cü xutbəsindəydi. Həzrət əleyhissalatu vesselam sahabəsi Həmmam üçün təqvalıların xüsusiyyətini bəyan edildi. Növbəti cümlə bu cümlə oldu ki, Ağa əleyhissalatu vesselam buyurdu: Əradət humud dünya fələm yuriduha və əsərət hum fəfədəv ənfusəhum minha. Təqvalıların növbəti xüsusiyyəti budur ki, dünya onları tələb edir, amma onlar isə dünyanı tələb eləmirlər. Dünya onları əsir eləmək istəyəndə onlar öz canlarını fəda etməklə, öz fədakarlıqları nəticəsində özlərini dünyadan azad edirlər. Dünyanın əsarətindən özlərini azad edirlər. Bizim müqəddəs İslam təlimatımızda insanın dünyada olan yaşam tərzi əsasən iki istiqamətdə bəyan olunub. Bəzi insanlar dünyada yaşayıb və dünyada yaşamaqlarının hədəfini yalnız maddi və dünyəvi hədəflərinə çatmaqda hesab edirlər. Və bu maddi və dünyəvi hədəflərinə çatmaq üçün bütün insani və mənəvi dəyərləri məhv edərək aradan aparırlar. Həqiqətdə bunların bu dünyada olan rəftarları və dünyaya olan bu baxışları, onların dünyaya olan mərifətləri və elmləri əsasında tənzimlənir. Ayədə Allah-u Teala bəyan edir ki, فَاَعْرِزْ əmmən təvəlla ən zikrina vələm yürid illəl həyata dünya zalikə məbləğuhum minəl ilm. Sən, ey bizim Peyğəmbərimiz, üz döndər o insanlardan ki, onlar bizi yad eləməkdən üz döndəriblər. Bu insanlar hədəfləri ancaq dünyəvi məqsədlərinə çatmaqdır. Və bu dünyəvi məqsədlərə çatmağı Allah-u Teala bəyan edir ki, zalikə məbləğuhum minəl ilm. Bu, onların düşüncəsi, onların eliminin dayaz olduğunun göstəricisidir. Onlar bu həddə başa düşüb dərk eləyirlər. Odur ki, onların dünyada olan yaşayışının hədəfi yalnız dünya və dünyəvi məqsədlərinə nail olmaqdır. يَعْلَمُونَ ظَاهِرًا مِنَ الْحَيَاتِ الدُّنْيَا وَهُمْ اَنِ الْآخِرَةِ هُمْ غَافِلُونَ Bu insanlar yalnız dünyanın zahirini və üz qabuğunu başa düşüb dərk eləyirlər. Onların elmi yalnız dünya həyatının zahiri görünüşü həddində tənzimlənib. Amma onlar dünyanın həqiqətindən, dünyanın batinindən bixəbərdirlər. Hum ənil axirəti, hum ğafilun. Onlar isə axirətdən bixəbərdirlər. Ağa əleyhissalatu vesselamın kəlamında ağa buyurdu ki, İnnəmə dünya kəssəm. Həzrət əleyhissalatu vesselam dünyanı bənzədib öldürücü bir zəhərə. Buyurur, dünya bir zəhərdir ki, la yəkuluhu mən la yərifuh. Ondan yalnız onu tanımayanlar meyil eləyərlər. Dünyanı tanımayan, dünyaya mərifəti olmayan yalnız bu zəhərdir, içi və bu zəhərdən meyil eləyərlər. Odur ki, o insanlar ki, dünyaya ancaq dünya üçün yaşayırlar, dünyanı özlərinə hədəf bilirlər, onlar olduqca dayaz düşüncəli və dayaz mərifətin sahibləridirlər ki, bu birinci qism olan dünyada yaşayan insanlar, digər bir şəxslər ki, dünyada yaşayırlar, dünyəvi və maddi hədəflərini də əldə eləyirlər, amma
əsli hədəf və əsli yaşayışlarından əsli hədəf dünya və dünyəvi hədəflərə nail olmaqdır. Bəlkə onlar dünyada yaşayırlar, dünyəvi hədəflərinə nail olurlar, amma ülvi və uca amal üçün daha böyük bir nəticəyə çatmaq üçün, daha böyük bir hədəfə nail olmaq üçün dünyadan istifadə edirlər və həqiqətdə dünyaya bir vasitə gözü ilə və körpü gözü ilə baxırlar bu insanlar. Həzrət Rəsulullahın kəlamında bəyan olunub tövsiyələrində ki, kun fiddunya kəənnəkə abiru səbilin, dünyaya olan əlaqın, dünyaya olan münasibətin yol keçən bir insan təki olmalıdır. Və Həzrət Əli əleyhissalatü vəsəlamın da kəlamında Allah-u Teala ilə münacat edərkən, münacatlarında Allah-u Teala'ya Həzrət Əli əleyhissalatü vəsəlam bəyan edir ki, İlahi, bikə nəstəinu ələ uvuri qəntərətiha, səndən kömək istəyirik bu körpünü keçmək üçün. Dünyaya sanki bir körpü timsalında Həzrət Əli əleyhissalatü vəsəlam baxır. İnsan dünyaya çatanda o haldadır ki, insan dünyanın əsiri olmaz. İnsan öz azadlığını əlindən verməz. Təqvalılar da Allah-u Teala'nın təlimatı nəticəsində ki, ayədə Allah-u Teala buyurdu ki, Fəttəqullah yuallimukumullah. Siz təqvalı olur, Allah-u Teala özü sizə həqiqəti başa salıb və özü sizə təlim keçəcək. Təqva əhli birbaşa Allah-u Teala'nın bu təlimatı nəticəsində dünyanın həqiqətini başa düşüb dərk eləyərək heç bir zaman dünyaya hədəf gözü ilə baxmayıb və dünyanın əsiri olmayıb. Odur ki, Həzrət Əli əleyhissalatü vəsəlam buyurur ki, təqva əhlini dünya istəyir. Dünya təqva əhlinin dalıcan gəldikdə isə dünya əhli dünyanı qəsd eləməyib, dünyanı özünə hədəf bilmir və heç vaxt dünyanın əsarəti altına düşmürlər. Və səlamu əleykum və rəhmətullahi və bərəkatuhu.